qəlbləri döyündü vətən eşqi ilə. Vətən üçün canından keçdi şəhidlər. Xalqın varlığını saxlamaq üçün azadlıq uğrunda yandı şəhidlər. Xalqına edilən haqsızlıqlara dözməyib meydana çıxdı şəhidlər. Sinəsin tanklara sipər edərək ən uca zirvədə durdu şəhidlər. O şənbə gecəsi qan yaddaşımız. Şəhidlər xiyabanı and yerimizdi. Şənbə gecəsindən Qarabağa dək keçdiyiniz yollar yurd yerimizdi. Harda sıxsan bircə ovuc torpağı, orada çıxacaqdı şəhidin qanı. Aç, kar qulağını eşid ey düşmən, bir daha vermərik ana torpağı. Ən böyük sevgidir vətən sevgisi. Torpaq üçün torpağa döndü şəhidlər. Vətən tarixini başdan yazaraq vətən timsalına döndü şəhidlər. Meydan oxuyaraq ölümə hər gün. Ölümdən yüksəkdə durdu şəhidlər. Qəhrəman tarixi təsdiq edərək ən yeni tarixi yazdı şəhidlər. Şəhidlər ölmürlər. Onlar diridir. Onlar üçün yalnızca doğum günü var. Vətən torpağında dolanıb hər gün vətənlə əbədi yaşar şəhidlər. Çarpışar müqəddəs amal uğruna. Göylərə ucalan bayraq uğruna. Sizlərə borcluyuq bu vətən üçün. Vətənin dərdinə ortaq şəhidlər. Son nəfəsdə vətən deyib ölənlər. Xalqın qüruruna dönən şəhidlər. Bizləri vətənə keşikçi qoyub, özləri bayrağa dönən şəhidlər. Zəfəri tarixə qanla yazdı. Tarixin sükanın tutan şəhidlər, ruhunuz şad olsun, qələbə çaldıq. Qarabağ bizimdir, Azərbaycandır.